Dünya futbolunun əsas ulduzlarından Kerim Benzema Real'dan ayrılıb. Bu barədə Madrid təmsilcisinin sosial media hesablarında paylaşım edilib. Real, komandanın efsanelerinden olan Benzema'ya teşekkür ederek ona gelecek kariyerasında uğurlar arzuluyub. Qeyd edək ki, 2009-cu ildən Real'ın şərəfini koruyan Kerim bu müddət ərzində 647 oyunda 353 gola imza atıb. Fransalı forward İspanya nəhəngi ilə La Liga'da 4, İspanya Kuboku və Super Kubokunda 3, Çempionlar Ligasında 5, UEFA Super Kubokunda isə 4 dəfə qalib gəlib. Bundan başqa o ötən il Frans futbol tərəfindən Qızıl Top mükafatına layiq görülüb. Qeyd edək ki, Real'dan ayrılan 35 yaşlı futbolçunun kariyerasını Səudiyyə Ərəbistanında davam etdirəcəyi gözlənilir. Bu ölkənin Əl İttihad klubu Benzema'ya 2 illik müqavilə üçün 200 milyon avro məvacib təklif edib. Xatırladaq ki, Real bundan əvvəl heyətin daha 3 üzvü Marco Asensio, Eden Hazard və Mariano Diaz'ın da komandadan getdiyini açıqlayıb.